Herkese salam kızlar. Görün necə gözəl bir mənzərədir. Baxın, baxın, payızın qoxusu gəlir. Axşam düşür, rənglər solur, günəş bir tərəfə düşür və bu mənzərə alınır. Çox gözəl, baxın. Qəsəbədən ötürü Darxan qızlar baxsın. Çox gözəl, mehli hava var. Günəş də bir tərəfə düşür, bir tərəfə belə sarı-sarı görünür. Görürsünüz necə gözəl. Belə, indi saat 7-yə işləyib. Yəni 7-yə qalıb hətta. Deməli deyin ki, sən indi nə edirdin? Az öncə izlədiyiniz kadrları səhər-səhər çəkmişəm. Evi toparladım, qabları yudum, paltarları yudum, sərdim, onlar qurudu, onları götürdüm. İkinci postu yudum, ikinci postu sərdim. Onlar da qurudu, onları da götürdüm, qatladım. Üçüncü postu sərdim. Üçüncü post artıq quruyub. Birazdan onu götürəcəm. Amma evi süpürüb silməmişəm. Deməli İndi bunu gətirmişəm tostoranı bura qoymuşam. İndi burada mən evləri süpürəcəm. Yəni tostoranlayacağam, siləcəm. Görürsünüz tripodum da burada hazır məni gözləyir. Mən bilirsiniz ki, axşamlar eləyirəm. Evi süpürüb silmək, toz almaq işini axşamlar eləyirəm. Çünki yatana yaxın ev daha təmiz olur. Səhər-səhərdən eləyəndə gün boyu ev çirklənir və mən yatanda narahat oluram. Mütləq silməsəm rahat olmuram. Mən bunu da əsasən yəni yayda eləyirəm, qışda yox. Çünki yayda pəncərələr belə açıqdır ki, toz gəlir. Mən sizdən bir şey xahiş edəcəm. Qızlar çox xahiş edirəm. Mən diqqətlə qulaq asın və çox xahiş edirəm inciməyin. Deməli, mən bilirsiniz ki, şirkətlə iş görürəm və link paylaşıram videolarımın altında. Bunu ona görə paylaşıram ki, qızlar, kimsə maraqlıdırsa, kimsə bu şirkətlə çalışmaq istəyirsə, hər hansı bir sual ola bilər, qeydiyyata düşmək istəyə bilər. Orada işlə bağlı verdiyiniz sualları o link vasitəsilə keçid edib soruşa bilərsiniz. Mən bu linki ona görə yerləşdirmişəm. Amma yəni mənim orada nömrəm yoxdur qızlar. Mənim nömrəm linkdəki nömrə. Orada bir neçə nömrə var. Orada mənim komandamın qızlarının nömrəsidir ki, hansı ki suallarınıza cavab vermək üçün və sizi qeyd eləmək üçün orada aktivdirlər. Bu bir iki dəfədir təkrarlanır. Mən də artıq demək istədim. Linki paylaşandan bəri, deməli kimsə, yəni bilirəm ki, xanımlardır. Bilirəm çünki kim olduqlarını və YouTube-da da görürəm, şərhlərindən də görürəm. İndi adlarını çəkməyəcəm, amma bilirəm ki, çox pis niyyətləri yoxdur, onu da bilirəm, amma çox xahiş edirəm qızlar, inciməyin. Bu mənə narazılıq kimi gəlir. Necə narazılıq kimi gəlir? Çünki mənim orada nömrəm olmadığı üçün siz mənə çatmaq üçün, mənlə danışmaq üçün girirsiniz qrupa ki, qrupda da ki qızların oradakı bildirim, necə deyim, profil bilgilərindən orada qeyd olunan nömrələrdən ya inzibatçıya, ya hansısa bir nömrəyə mən olduğumu bilərək, düşünərək yazırsınız və yaxud da YouTube-dan gəldiniz deyirsiniz və yaxud məni soruşursunuz və yaxud yəni mənəmmi deyə qızlar da mədəni şəkildə cavab verirlər. Və amma mənə deyirlər ki, bəs bizə şəxsimizdə belə-belə mesajlar gəlir, bunu bildirin. Deməli, qızlar, yəni sizin hər hansı bir sualınız varsa çox xahiş edirəm. Linkdən keçid edin və qrupa yazın. Qrupun bilgilərindən daxil olub orada qeyd olunan nömrələrə yazmayın. Çox xahiş edirəm. Hər biri ailəli xanımlardır. Hər biri normal işində gücündə xanımlardır və təbii olaraq bilirəm siz də xanımlarsınız, amma siz özünüzü onların yerinə qoyun. Təbii olaraq onların şəxslərinə o mesaj gələndə narahat olurlar. Buna görə də bəlkə də söz söhbətlər olur ailələrində. Buna görə də buna diqqət edin. Elə mən ona görə də nömrəmi ora yerləşdirmədim. Çünki bunun belə olacağını bilirdim. Yəni, çox xahiş edirəm ki, inciməyin. Burada inciməyəcək bir şey yoxdur. Sadəcə qızlar narahat olurlar və mənə bildirirlər ki, belə bir şey olur. Bu bir neçə dəfə təkrarlanır, bunu bildir. Mən də buradan bildirirəm, yenə deyirəm. Ola bilər ki, siz başqa şirkətdə çalışırsınız, burada da maraqlanmaq istəyərsiniz, sual verərsiniz. Qaydalar, qanunlar hər şirkətin fərqlidir. Ola bilər heç ümumiyyətlə bir dəfə də olsun bu şirkət söhbətini bilmirsiniz. Sizə yaxınınızdan, ətrafınızdan kimsə girib, uğursuzluğu olub, ya uğuru olub, ya və yaxud siz həvəslənirsiniz və yaxud da elə həvəsdən düşmüşsünüz onun uğursuzluğuna. Kimsə də yaxşı tərəfini deyir, kimsə də pis tərəfini deyir. Yəni siz də öz beyninizdə fikirləşirsiniz ki, bu düzdür, yanlışdır. Özünüz üçün son qərara gəlirsiniz ki, filan kəs filan şey dedi, filan kəs filan şey dedi. Deməli bu belədir. Yəni bu kimi suallarının cavabını tapmaq istəyirsinizsə, oradan linkdən keçid eləyin, sadəcə qrupa yazın. Çox xahiş edirəm, yəni bunu eləməyin. Mənə də narazılıq olur, narahat
olmasın deyə heç kimsə. Bilirəm ki, xoş niyyətlə yazırsınız, mənə yazırsınız. Bilirəm ki, çox gözəl şərhlərinizə görə təşəkkür edirəm. Oradan onsuz da yazırsınız mənə gözəl şərhlərinizi. Mən də danışanda fikrim gedir, telefon ya belə çevirirəm, ya belə çevirirəm, hara gəldi olur. Çünki bilirsiniz, üzümü göstərmədiyimiz üçün məcbur bir şəkildə sizinlə ünsiyyət qurmaq üçün sizdə bir yerə çevirməliyəm də kameranı. Belə bu mənzərə möhtəşəm. İndi mən tripodu yerləşdirim və başlayım çəkilişimi eləyim. And every day, the past is where it stays.